İçtimai Palata yarananda 2010. yılın sonunda parlament seçkilerinden sonra yarandı. Siyasi zaruret var idi. Parlament seçkilerin saftalaştırılmasına itiraz olarak deputatlığa namizet olan şəxslərin də təşəbbüsü ilə aparıcı siyasi partilerin rehberlerinin təşəbbüsü ilə və bu təşəbbüsə qoşulan bir sıra ictimai xadimlər, ziyalılar ümumi bir orta mövqeyə gəlib ictimai palata yaratmağa qərara gəldilər və mən deyim ki bu 3 ildən hətta artıq bu dövrdə İctimai Palata demək olar ki, demokratik qüvvələrin ən aparıcı bir qüvvə təşkilatı kimi tarixdə mən hesab edirəm öz yerini qoydu, öz izini də saldı və eyni zamanda bu 3 il ərzində faktiki olaraq ilk dəfə olaraq məhz İctimai Palatada yeni bir format sınanmışdı. Yani ki bu İctimai Palata var, birincisi Fərdlər Birliği kimi, Partiyalar Birliği deyirdi, Fərdlər Birliği. Burada həm aparıcı siyasi partiyaların liderleri, fərdləri birləşmişdilər. Eyni zamanda bu ideyanın formatı yeniliği ondan ibarət idi ki, İctimai Palatada ölkənin bir sıra aparıcı ziyalıları, mətbuat nümayəndələri, mütəxəssislər, politologlar, hüquqşünaslar təmsil olunmuşlar. Və eləliklə də Milli Şuradan xeyli əvvəl əslində Azərbaycanda İctimai Palata formasında yeni bir demokratik qüvvələrin əksəriyyətini özündə əks etdirən uğurlu bir format yaranmışdı. Və bu 3 ildə demək olar ki, İctimai Palatanın bütün fəaliyyət istiqamətlərində xeyli böyük uğurlar var idi. İctimai Palata özünü nə həm Azərbaycan ictimaiyyətinə xalqa tanıda bildi, həm beynəlxalq ictimaiyyəti bizim fəaliyyətlə çox maraqlanırdılar. Dəfələrlə o 2011-ci ildə, sonra 2012-ci ildə bizim deyək diplomatik korpusla çox ciddi görüşlərimiz aparılmışdı. Yəni Azərbaycanda Bakıda təmsil olunan diplomatlar, bir sıra beynəlxalq təşkilatların və ölkələrin səfirləri də daim izləyirdilər İctimai Palatanın fəaliyyətini. Həmən o ərəfədə 2011-ci ildə ilk dəfə olaraq Azərbaycanda yaranmış ümumi siyasi vəziyyətlə bağlı İctimai Palata çox möhtəşəm bir sənəd hazırladı. Avtoritarizmdən demokratiyaya keçidlə bağlı yol xəritəsi və orada mərhələ-mərhələ göstərilmişdi ki, yaxın bir neçə ildə Azərbaycan iqtidarı, Azərbaycan cəmiyyəti əsas prioritet hansı məsələlərə diqqət yetirməlidir, bu məsələlərin ardıcılığı, demokratiya keçmək üçün nələr etməlidir və eyni zamanda İctimai Palata hakimiyyəti dialoga da çağırdı bu məsələlərin həlli ilə bağlı. Təəssüf ki, Azərbaycan reallığı da hakimiyyət diyalog təklifinə demək olar cavab vermədi. Lakin bu sənəd həm beynəlxalq təşkilatlar tərəfindən ciddi öyrənilirdi. Eyni zamanda da bu sənədlə bağlı biz bir sıra konferanslar, seminarlar, görüşlər keçirdik. Həmən o dövrdə İctimai Palatanın uğurlu siyasi aksiyaları keçirilmişdi. Mitinglər, piketlər, rayonlara səfərlər. Eyni zamanda qısa bir müddətdə İctimai Palatanın 64 rayonda, Azərbaycanın 64 rayonda öz demək olar rayon təşkilatları yaradıldı. Burada həm aparıcı siyasi partiyaların, deyək, Xalq Cəbhəsinin, Müsavat Partiyasının fəalları iştirak edirdilər. Eyni zamanda hər bir rayonun, deyək, ziyalıların nümayəndələri, ictimaiyyətin nümayəndələri də bizim o təşkilatlarda təmsil olunmuşdu. İləliklə, qısa bir müddətdə İctimai Palata demək olar Azərbaycanın böyük bir hissəsini əhatə etmişdi və ona görə də bütün bu aparılan işlərinə görə, öz nüfuzuna görə demək olar müxalifət düşərgəsinin aparıcı bir qüvvəsinə çevrilmişdi.